Heydər Əliyev siyasəti, modern dövlət quruculuğundan Böyük Zəfərə Doğru adlı tədbir Azərbaycan televiziyasında yayımlanan Sözümüz İmzamızdır verilişinin Ulu Öndər Heydər Əliyevə həsr olunan buraxılışına nümayişi ilə başladı. Ümumilli liderin anadan olmasından 99-cu il dönümü ilə əlaqədar keçirilən konfransda çıxış edənlər, xalq lider vəhdətinin formalaşması prosesinə xüsusi diqqət çəkdilər. Vurulandı ki, Azərbaycan xalqı qarşısındakı misilsiz tarixi xidmətləri olan dahi lider, ölkə rəhbərliyinin bütün dövrlərində xalq və dövlət üçün yorulmadan çalışıb. Müstəqilliyimizin möhkəmləndirilməsi, dövlətçiliyimizin inkişafı, xalqın rifah halının daha da yaxşılaşdırılması üçün mühüm işlər görüb. Azərbaycan xalqının ümumili lideri, müstəqil, müasir Azərbaycan dövlətinin qurucusu Heydər Əliyevin anadan olmasının il dönümü ilə bağlı Yeni Azərbaycan Partiyası tərəfindən silsilə tədbirlər keçirilir. Bugün də Yeni Azərbaycan Partiyasının rəhbər heyətinin eyni zamanda Yeni Azərbaycan Partiyasının strukturuna daxil olan bütün qurumların nümayəndələrinin, dövlət nümayəndələrinin iştirakı ilə bugün konferans təşkil olunub. Müstəqil Azərbaycanın mövcudluğu, qüdrətli ölkə kimi təşəkkülü məhz Heydər Əliyev siyasətinin bəhrəsidir. Azərbaycanın müstəqilliyinin ilk illərindəki gərgin ictimai-siyasi vəziyyətə son qoyulması və 1993-cü ildən sonra ölkəmizin tarixində açılan yeni səhifələr Ulu Öndərin uğurlu rəhbərliyinin nəticəsidir. 90-cı illərin əvvəllərində siz bilirsiniz, Azərbaycanda vətəndaş müharibəsi, Azərbaycanın iqtisadiyyatı çox bərbat vəziyyətdə idi, təəssüf ki, Azərbaycanda vahid ordu quruculuğu yox idi. Gələcəyə çox bir belə ümitsizlik var idi insanlarda. Bax, belə bir vəziyyətdə Azərbaycanda hakimiyyətin sükanına keçmək və onu idarə eləmək həqiqətən çətin idi. Bunun öhdəsindən yalnız Heydər Əliyev şəxsiyyəti, Heydər Əliyev fenomeni gələ bilərdi və belə də oldu. Çıxış edənlər ordu quruculuğunda da Ulu Öndər Heydər Əliyevin əvəzsiz xidmətlərini vurguladılar. Bildirildi ki, ümumilli liderin əsas vəsiyyətinin, torpaqlarımızın işğaldan azad olunmasının varisi Prezident İlham Əliyev tərəfindən reallaşdırılması, xalq iqtidar birliyinin önəmindən, ölkəmizin gələcəyinin etibarlı əllərdə olmasından xəbər verir. Rüstəm Mikayılzadə, Sədrəddin Mirzəyev, Ruslan Həsənov, ASTV Xəbər.